Qaynar xəttimizə gələn növbəti zəng, növbəti mesaj və hazırlanan reportaj zibil qutularının olmadığı bir qəsəbədən əməkdaşımız xəbər verir. Ezancıl Allahverdiyeva illərdir ki, ev tikmək üçün aldığı bu torpaqdan istifadə edə bilmir. Deyir ki, bu əraziyə yaşayan sakinlər ona məxsus olan bu mülkü zibillik poligonuna çevirdiyi üçün çarəsiz duruma düşüb. Hətta sözügedən ərazi onlarla yaşayış evindən axan qurum sularının altında belə qalıb. Görüntülər Kürdəxanı qəsəbəsi yeni yaşayış masivindəndir. Biz də tökürlər, həm də kanalizasiya yiyorum, mən ev tikə bilmirəm. Torpağım istanıb, tökürəm istanıb, deyir daha. Bu kanalizasiya xətti istəyirik, zibil yeşikləri, zibil qutuları istəyirik ki, millətə deyirik zibilizi atmayın, deyirlər ara ataq. İllərdir bu ünvanda yaşayan sakinlər isə küçələrdə zibil qutularının olmaması səbəbindən zibili bu əraziyə boşaltmağa məcbur olduqlarını deyirlər. Hətta ərazini bürüyən üfunət iyi və antisanitar vəziyyət yay aylarında burada yaşayan sakinləri təhlükə ilə üz-üzə qoymaqdadır. Bələdiyyə də getmişik də, yəni xeyri yoxdur. Gəlib baxırlar, çıxıb gedirlər. Boş ərazi kimi görüb gətirib bütün zibilləri atırlar bura. Hər kəs üzr istəyirəm dönə-dönə çirkab xətləri bura axır. Görürsüz də ki, xırda uşaqlar nə qədərdir. Hamısı balaca çıxırlar, oynayırlar. Əl ayaqlarını yığışdırmaq olmur. Sakinlərin şikayətini aidiyyəti qurumlara çatdırmaq üçün üst tutduq Kürdəxana qəsəbə bələdiyyəsinə. Bələdiyyə sədri hardadır bu vaxta kimi? Qəsəbənin bələdiyyə sədri Pərviz Dadaşovun iş başında olmadığını gördükdə isə onunla telefonla əlaqə saxladıq. Bələdiyyə sədri sözgedən məsələdən xəbərdar olduğunu dedi və bu problemin bir neçə günə aradan qaldırılacağını bildirdi. Yeni yaşayış masivi bilirsiniz də hardan söhbət gedir? Bilirəm, bilirəm. Həmin vətəndaşlarla şəhər məzunlar. İnzibati ərazi sizin ərazi deyil ora? İnzibati ərazi bizimdir. Biz müqavilə bağlamışıq icra hakimiyyətində. Komfort tərəfindən gəlir daşınırlar. Qapıda qoyurlar. Zibili də daşıyırlar. 5 ildə olmayan, yəni görülməyən iş nə vaxt həyata keçiriləcək? 5 il olmayan iş, biz müraciət eləmişik, 4-5 gün ərzində diblə qablar da qoyuldu, hər şey. Yəni söz verirsiniz ki, biz 4-5 gündən sonra gəlsək ora? Əli. İndi sakinlərə bir neçə gündə səbirli olub gözləmək qalır. Aha, bələdiyyə sədri 5 ildir nədənsə unutduqları bu problemin 5 gündə həll olunacağını söz verir. Rəşad Vəkiloğlu, Rahib Səfərov, Space.